əsasında nəqliyyat vasitəsi hazırlayıb. Asanlıqla işə salınan və idarə oluna bilən bu minik vasitəsi diqqət çəkir. Bəs görəsən, Sadiq Məmmədov onu necə hazırlayıb? Maksimal sürəti saatda 70 kilometr olan bu minik vasitəsini Göyçayın Çərəkə kənd sakini Sadiq Məmmədov 3 ay müddətinə hazırlayıb. Sadiq deyir ki, 4 çarxdan ibarət olan minik vasitəsinin yaradılması ideyası özünə məxsusdur. 4 təkərliyə bir nəfərin əyləşməsi mümkündür. Bu krellər otçalana aiddir, otçalanın krelləridir. Bunlar hamısı öz əl işlərimdir, bu amazatırlardır, hər təkərin özünün xüsusi amazatırları var. O urlavoydu, onu da özüm hazırlamışam. O bəzi velosiped detallarına aiddir. Səs boğucu, səs boğucudur bu. Bunu da özüm hazırlamışam. Sonra bakdır, bak işıq generatoruna aiddir. Balaca işıq generatorlarına aiddir. Arxa amazatorlardır. Bunları da özüm hazırlamışam. Həvəskar bildirir ki, minik vasitəsi sürücüdən əlavə 70 kilogram yükü də daşıma gücündədir. Hər 100 kilometr məsafəyə görə 3 litr yanacaq sərf edir. Avtomobil çox rahat istifadə olunur. Qaz tormuz 3 növdən ibarətdir. İşə salma mexanizmi həm açardan, statyordan işə düşür, həm də puskaşdan da, üzərində olan puskaşdan da işə salmaq olur. Sadiq Məmmədov gələcəkdə minik vasitəsini daha da təkmilləşdirməyi düşünür. İndi onun 2 və ya 4 nəfərlik böyük nəqliyyat vasitəsi hazırlamaq fikri də var. Elnari İbrahimova, Aqil Əsədov, Göyçay. Mingəçevir daha bir idman yarışına ev sahibliyi edir. Bugündən etibarən bədii gimnastika üzrə start götürən yarışda 103 fərdi gimnast və 9 qrup komanda.